kanala abone olmağı və bildirişlər açmağı unutma. Aha, hər kəsə salam. Deməli, gördüyünüz kimi Ted-lə qayıdırıq və bilet. Daq, gözə görüm, arvad buradadır. Uşaq zibilə qalsın buradadır, qız da oradadır. Vso, bildik. Bizə deməli radio lazımdır. Radio, apteçka, yeməklər burada, su da burada. Oy, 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 oy. Gəl biraz, arvad. Supları da götür, getdik. Davay, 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 davay. At getdi, uşaq. Gəl bura, amıq, gəl bura. Su, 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 getdi, neçə saniyə qaldı? Tez elə, tez elə, tez elə, tez elə, qaç. Tez elə. Götür, amıq götür. Tez elə, nə qədər, neçə saniyə var? Vaxtımızın yarısı getdi. Qız, qız axırda apararıq. Qız bir poxa yaramır onsuda. Götür, su. Götür. Davay, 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 apar, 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 apar. Davay, başqa, başqa, başqa nə var, başqa nə var, başqa nə var? Radio lazımdır, radio lazımdır, götür radionu. Su da lazımdır. Davay, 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 davay. Blə, qızı, qızı, qızı götürək. Ay, qız, gəl bura. Gəl, az. Vso, nə qədər bir şey götürə bildim. Oh, blə. Mən salamlaşdım ya, yox, yadımdan çıxdı. Hər kəsə salam, Trigintaseptim kanalında siz və 60 saniyə oynayırıq yenidən. Gördüm ki, bəyəndiniz, dedim, biraz yenə oynayım. Gün 1. Xatırladım ki, atom bombası düşür, biz tələsik düşürük aşağı. Aşağı düşürük özümüzlə, əlimizə keçən hər şeyi yığırıq 60 saniyə ərzində. Və sağ qalmağa çalışırıq. Baş qəhrəmanımız Teddir. Ted ölsə, hamı ölür. Daha doğrusu oyunu uzuruq. Arvad, uşaq, hamını götürmüşəm. Niyə də ölsünlər ki, yuxarıda? Və gördüyüm qədər podvalda da bəzi əşyalar var idi. Ondan əlavə, amma özümüz də xeyli əşya gətirə bildik. Əvvəlki bölümdən sizin rəylərinizi oxudum, sizin rəylərinizi nəzərə almağa çalışdım. Məsəl üçün, radiodur, qıfıldır, apteşkadır, bunu götürdüm. Keçən dəfə işıq götürməliydim, lazım idi, işıqı götürdüm. Zəhər burada öz avtomatik var imiş, yeməyimiz, suyumuz da boldu. Əliyə qazı təsadüfən götürdüm. Bir də oyunlar var, yaxşı ki, başımız xarab olmasın. Bir də burada qapalı, bu var, bu bilmirəm nə poxa yarı, prosto götürdüm. Görək günümüz necə başlayır. Gün 1. Hamımız çatdıq, saniyələr qalmış partlayışa, hamımız çatdıq ki, girdik bunkerə. Yaxın idi, yaxşı qutardıq. Deməli, zəhər var, zəhər içində, yəni bu podvalın içində zəhər vardı, balta var idi, sup var idi, qıfılla burada bu şıqafın, su şeyin içində, çamadanın içində bunlar var idi, qıfılla oyun. Aha, yeməyimiz çoxdur belə başa düşdüyüm qədər. Yəni, yeməyimiz neçə dənədir? 6, 7 dənə, amma suyumuz azdır. Suyumuz 5 dənədir. Onun görə də heç kimə hələ ki heç nə vermirik. Qoy, hamısı acından susuz otursunlar. Acından susuz. Acından susuz nədir? Ac və susuz. İkinci gün, ikinci gündə nə baş verdi? Aşağıda düşə bilərik, hamımız bir yerdə... Nə, mən nə danışıram, bu nə oxuyur? Deyir, biz burada sağ salamatıq, ona görə də burada qala bilərik. Mary Jane-lər hər şey zordur. Timmy-lə də hər şey zordur. Dolores-lə də hər şey zordur. Ted də deyir ki, narahat olmağa dəyməz. Hər şey zordur. Hamısına hər şey zordur, ona görə heç nə vermək. Gələn dəfə çölə yuxarı qalxmağa kimsə göndərməliyikmi? Qəşək sualdır. Göndərək. Göndərək, lazım ola bilər. Əliyə qazı da verər yana. Aha, deyir radioda nəsə səslər eşdik. Çıxaq yuxarı yoxlayaq mı? Çıxaq yoxlayaq da. Əliyə qazı üçün bir dəfə istifadə edərlər elə, yoxsa? Yox, hələ ki elə. Bu nə dolo? Bu nə dolo? Deyir ki, airdrop atıblar. Çox böyük airdrop deyildi, amma içində yaxşı şeylər vardı. 2 dənə su götürdük, 2 dənə də yemək götürdük. Aa, möhtəşəmdir ki, hamı içməlidir nə vaxtsa. Mary Jane də su içmək istəyir, Timmy də su içmək istəyir, hamısı su istəyir.
Hamısı sus deyir. Belə eləyək. Yox, bu qədəm yox. Yarı su. Yarı su qoymaq olmur. Buna necə yarı su verim mən? Mən bunlara çox su vermək istəmirəm. Yəni mən bunlara yarım su vermək istəyirəm. Yoxsa yox, elə eləmək olmur. Yaş qoysa hamısı su içsin bugün. Kimi çölə çıxaraq? Timini çölə çıxaraq. Timi özündən nə aparsın? Balta yox ha, bu yox, bu da yox, bu da yox. Bu da yox, bu da yox, bu da yox, bu da yox. Baltanı aparsın da Timi özündən, yoxsa yox, yoxsa heç nə aparmasın. Xəritə də götürməmişik. Əli qazla geçsin Timin, alaraq. Direkt görək nə baş verir yuxarıda. Belə baxanda əli qaz bizə çox lazım olmur burada, biz aşağıda olduğumuz müddətcə. Mary Jane heç bir problem yaratmayıb. Timi çölə çıxdı, özündən bunu apardı. Ümid edirəm ki, cırıq gətirməz. Dolores deyir ki, yaxşıdır. Şikayət eləməyə heç nə yoxdur. Bugün heç bir problemimiz yoxdur. Yemək yeməyə heç kimə yemək vermirik. Bizim bugünkü radio yayını dayandı. Aha. Aha. Nəsə radio deyir, dalğanı tutmamağa başladı. Radioda nəsə eləyə bilər. Radionu xarab elədik. Bla! Yox da yox. Radionu xarab elədi xiyarlar. Bla! Ala mən yenə radio. Deyir ki, radio işləməməyə başladı. Ona görə radio bir-iki dənə şapalaq vursun düzəlsin. O şapalaq vurdu, partladı. Bla! Mercina hər şey yaxşıdır. Dolores'in keyfi yaxşıdır bugün. Ted şikayətçi deyil. Heç kimə yemək, içmək vermirik. Bilmirəm, nəsə orada danışdı, əlavə bir yazı. Bilə, radion qırdıq, heç yaxşı olmadı. Aha. Nəcə bunlar az deyirlər. Vabşin, bir-birinə yeməyə başladılar, qırışmağa. Mary Jane çox az, suzdu, içməlidir. Dolores da sus deyir, Ted də sus deyir. Hamısına su. Hamısına sok. Aha. Tarakan gördük deyir. Pişik boyda. Öldürək onları. Rəylərdə yazılmışdı ki, əgər qızı götürmüsənsə, tarakanları öldürməyə ehtiyac yoxdur. Qız vəhşiyə dönüşəcək. Və yemək su içməyəcək. Bax, radioaktiv şeylər. Radioaktiv tarakanlar. Yaxşı, eb yox, dəyməyək bunları, qoy fırlansınlar. Mary Jane acdı, Dolores də acdı, Ted də acdı. Gəl ona görə hamısına yemaq verək. Yemaq yesin hamısı. Aha, deyir kimdirsə, kimdirsə. Qapını döyür. Çıxaq qapını açaq, açaq. Açaq görək nə var. Baltamız var da onsu da. Oh, oğraş kimi gəldi. Acdı, yorğundu, yaxşı ki xəstə deyil. Aha. Deyən nəsə gətirdi özündən bizə, hə? Aa, təzə radio gətirdi. Aa, Timi, səni mən qadan alım. Sən radio gətirdi bizə. Amma bunu gətirdi, oğraş köf oğlu. Nəysə, bir yox. Və açdıq ki, Timi idi. Timi gəldi, sağ salamat. Nəsə deyir adam, bir dənə sup tapdıq, 2 dənə su gətirdi. Aa, sən öpürəm, Timi. Bir dənə də radio gətirdi, amma bunu xarab elədi. O boyda şeyin qarşılığında bir dənə əli qazın xarab olmağın problem deyil. Mary Jane deyir, zordur. Timi acdı və yorğundur. Dolores yaxşıdır. Ted xəstələndi. Ted niyə xəstələndi? Gəlin buna yemək verək, yesin. Buna da yaxşı yemək verək, yesin. Amma dərman istifadə eləmək istəmirəm də hələ ki. Bu dəfə yox, Timini yox, arvadı göndərək. Dolores-i göndərək. Ted-ə nə oldu? Allah, Ted bir anlıq. Ted xəstədir və susdur. Yaxşı. Aha. Aha, aha, aha. Deyir, bizə kimsə zəng eləyirdi. Zəng elədi. Hardan zəng elədi? Radiodan. Bizə zəng gəldi, deyir. Telefonu götürdük. Nəsə danışdılar elələr falan gördülər, qarşı tərəfdə nəsə əlaqə kəsildi. Sonra Dolores gedəcək gəzməyə, hamısı içməlidir.
Mary Jane içməlidir, Timmy yemək istəyir. Ted də su istəyir. Ted su istəyir, Timmy yemək istəyir. Bu da deyəsən su istəyirdi, bilmirəm. Gəlin Ted'i sabah sağaldaq. Sabah göndəririk biz Dolores'i. Şölə. Tarakanlar deyir ki, deyir ola bilər ki bizim başımız xarabdır, amma tarakanlar bizlə danışmağa başlayır. Mutasiya olmuş tarakanlarda o qızı mutasiya eləyindən ola, please. O qız yemək yemir deyir mutasiya olanda. Aha, sən açsan yenə. Aç, sus, yorğun. Sən nəsən, niyə? Qardan sənin paltarı yandı, nədir? Sən zibil yeşiksən, bu boyda yemək yeyirsən, boşuna gedir. Mary Jane okeydir, Ted'i sağaltmalıyıq, Dolores'in dünya vecinə deyil. Bir dənə buna yemək içmək veririk. Timmy'yə yemək içmək veririk. Timmy'yə yemək içmək. Davam eləyək. Dolores gedəcək, özünlə nəyə aparacaq? Radio, bu, fənər. Çamadan aparsın, bəlkə nəsə yığıb gətirər özündən. Amma çamadanın içi boşdur, bir başa düşürəm. Getdi Dolores. Sən, Ted, xəstəsən, Mary Jane, Timmy də yorğundur. Aha, çamadanı götürdü, apardı. Ted xəstədir, gəl Ted'ə dərman verək. Aha, gəl Ted'ə dərman verək bu dəfə. Ölüb eləməsin də. Aha, bizi kimsə xilas eləyə bilər, dövlət və ya yaxşı adamlar. Dövlət bizi xilas eləyə bilər, biz yaxşı vətəndaş olmuşuq. Radionu açıq saxlayaq mı? Radionu açıq saxla, bəlkə kimsə gələr. Gün 12. Ted sağaldı şükür. Burada nədir? Aha, bura istifadə eləmişik onu deyir. Bu nədir ola divarda şəkil? Balta, ağac. Tarakanlar nə oldu? Bizlə danışmadılar hələ. Biz kontakt qurduq hərbiçilərlə. Hərbiçilər dedilər ki, sizin arxanıza gəldik. Səbri gözləməlisiniz. Prosta. Səbri gözləməlisiniz. Radiodan sizə nə əmrlər veririksə onu eləməlisiniz. Mary Jane-ə nəsə su içməliyik. Timmy yaxşıdır. Azından 5 dəqiqə bundan əvvəl yaxşı idi. Ted heç nə içməsə çox qalmayacaqdı. Mary Jane ilə Ted'ə su veririk. Bu yeriyən tankdır. Bu. Bilsiz nə qədəm yiyir, nə qədəm içir. Hamımızdan kökdür. Borduyublar. Kartımız yoxdur, mobilsi oyunumuz var. Niyə onu oynamırsınız şaş kimi? Aha, kimsə qapını döyür. Yəqin Dolores'dir, ya da ki, kimsə gəlib bizə nəsə eləməyə. Mary Jane küt-küt azdır, acdır. Küt-küt acdırsa, ona nah sana baxlava. Sabah yersen. Timmy yemək istəyir. Timmy yorğunluğu sağlamayır hələ. Aha, Ted yaxşıdır. Timmy'ə su verək. Bizi kimsə qapını döyürdü çöldən. Aa, çöldə deyir ki, hərbi yığılmış adam, hərbi sursatlı adam var. Gülləniz varsa nə iləsə dəyişək. Gülləmiz yoxdur təəssüf ki. Aha, deməli adamı yola saldıq. Qadın uyumuş özdə silahlı, özdə başı xarab uyumuş. Böyük nəhəng ölümçəklər öldürmək istəyirdi. Mary Jane azca azdır. Mary Jane pox yiyir. Elə kakras doyar. Timmy zor vəziyyətdədir. Prosesə açıq xəstədir, yorğundur. Ted'də heç bir problem yoxdur. Mary Jane pox yer demişdim də sizə. Aha. Deməli deyir ki, həmişə istəmişik bir heyvanımız olsun. Ya it, ya pişik. Amma bir koloniya tarakan yoxdur yəni. Bəlkə elə. Bizim bu dəqiqə bir koloniya tarakanımız var da. İndi variant var. Biz onları öldürə bilərik bu zəhərlə. Amma mən öldürmək istəmirəm. Görək axırda nə olur. Bizi yiyirlər yoxsa Mary Jane'i dönüşdürürlər vəhşiyə. Dönüşdürmürlər. Mary Jane dur bir dənə tarakan yedən olar. Yorğundur, ac, sus, ac, sus. Demək bunların ikisindən yemək vermək lazımdır. Ac, sus. Aha. Aha, aha. Deyə prosto bu situasiya adaptasiya olaq da. Həyatda hər şey olur. Mary Jane ilə Ted yemək istəyir. Yaxşı. Yemək, içmək, yemək, içmək. Dincəlmək üçün nəsə lazımdır, yoxsa başımız xarab olacaq. Bizim oyunumuz var deyə oyun oynayın. Ümid edirəm ki, oyunu xarab eləməyəsiniz də, yəni bir dəfədən sonra. Aha, kimsə gəldi. Oh! Oh! Ho-ho-ho-ho-ho! Bu mitfasonuna bax, ala. Acdır, yorğundur, xəstədir. Yaş gözündən bunu gətiribdir. Deyən, ala.
Qapını kimsə döydü, Dolores gəldi. Aha. Aha, deyir ki, qonşudakı əraziləri araşdırırdıq və birdən kimsə gəldi əlimdə tüfənglə üstümüzə, shotgunla. Təbii ki, bizim xeyrimizə deyildi və ölə bilərdik, amma göydən loot box düşdü və həmin adamın üstünə. Loot boxdan 2 dənə bundan götürdük, 2 dənə də su. 2 dənə su, 2 dənə yemək. Əlavə olaraq 1 dənə də bunu götürdük. First aid kit. Və 1 dənə çamadanımız getdi. Niyə gedib ki? Xeyr ola. Çamadan niyə getdi ki? Mary Jane acdı, Timmy də acdı. Dolores də xəstədi, acdı. Timmy acdı. Aladiyani, ya unutdum evcə. Kim acdı? Dolores acdı, Timmy acdı, Mary Jane acdı. Mary Jane... Dayı, yenə başım qarışdı. Timmy acdı, Mary Jane acdı, Dolores acdı və xəstədi. Ona görə belə eləyirik. Kimin çölə çıxmalıdır? Maraqlı sualdır. Əslində, Teddy göndərmək istəyirəm. Nə deyir? Aha, deyir ki, bandit şeyşüllərinə nəsə zırpırt. Pişik var, pişik götürək. Götür gəlsin, bizə pişikdən ziyan yoxdur. Tarakanları yığar. Ooo, bizim bu sevdiyimiz piş-piş məstan, buna bax. Şarikov. Rusların pişiydi bu arada, hansısa bir Rusun pişiydi məlum məsələ. Çünki adı Rusçadır. Şarikovu bıraxdıq çəri, pişik girdi, oturdu heç nə olmamış gün burada. Buranı keçmişik təbii ki, pişiyi bilirik. Mary Jane acdı. Xeyr ola, Mary Jane-ə dönən yemək vermişəm. Timmy... Timmy-ə su verməliyik indi. Aha, Ted-ə heç bir şey yoxdur. Dolores-ə yemək veririk. Ay, yox, qulaq az. Dolores-ə yemək veririk, Timmy-ə su veririk. Davam eləyək. Kim çölə çıxmalıdır? Gəlin, bunu istəmirəm. Bu istəyirəm axıra kim qalsın, şey, monstera dönüşdüm, vəhşiyə. Mənə maraqlıdır, onun dönüşməyə necə olacaq. Aha, Şarikovda vəziyyətində... A, bu nədir, ala? Aks. Bu nədir, balaca şəkil? Divara şəkil çəkməyə başlayıb. Burası da sual, ardan aldılar kraskaları. Vəziyyət zordur. Mary Jane çox suzdu və içməlidir. Timmy zordur. Dolores yemək istəyir. Nə qədəm yemək yiyirsən? Dolores su ilə yemək istəyir. Mary Jane su. Mary Jane su... Sənə də bundan. Görək nə olur. Radio. Aha. Gəl radiona barmaqlayaq, görək nə çıxır. Bir də xarab eləməyin. Aa, gün 19, heç bir şey baş verməyib. Nə əcəb, ala? Acdı, yorğundu. Sən niyə hələ də yorğunsan, xiyar? Sən mən yuxarı göndərəcəm, dədən gəlsin. Zəif siqnal eşdi, nəsə... Hökumətin, dövlətin göndərdiyi siqnallar falan idi. Demək olar ki, yuxarıda artıq vəziyyət zordur. Mary Jane zordur, Timmy zordur, Dolores yemək istəyir. Dolores'in qarnı zibil, balaxanı zibilliyir elə bil. Yəni, doldur-doldur qutarmır yer. Aha, çöldə nəsə qəribə səslər eşitdik. Səhər gözlükdən çölə baxanda gördük ki, bir dənə çanta var. Heçsində heç bir ünvan yoxdur, ad yoxdur, amma bizim üçün nəzərdə tutulub. Açaq mı onu? Açaq görək nə olur? Ümid edilən bomba zad deyil. Açaq görək çantadan nə çıxır da, yəni. Çantadan nə çıxdı? Beşinə. Beşinə çıxmadı çantadan. Aa, su çıxdı bir dənə. Bir dənə su çıxdı. Aha, deyir ki, çamadanın içindən su çıxdı. Və təmiz suydu. Başqa heç bir şey. Mary Jane dünya aləm vecinə deyil, Timmy su içməlidir. Vəsələ, Timmy sağaldı, Timmy özünə gəldi, dincəldi. Aha. Gözlər, mən kimə su verməliydim, unutdum. Mən sklerozam, yə. Hə, Timmy-ə su verməliyik. Ay, sən Timmy qadan alın. Məsələn, bizə xeyli şey gətirmişdim o dəfə. Oyun. Aha. Timmy-nin ad günüdür bugün. Gəl Timmy-ə hədiyə verək. Yəni, bu oyunu oynadaq Timmy-ə. Yaxşı, ev yox. Oyna Timmy, oyna. Of! Of!
Susuz yorğun. Bu nə dala, sən niyə bu gündəsən? Ad sus. Çin dünya aləm vecinə deyil. Aha. Oynadıq nəsə o dert şaşkilərin yarısı yoxdur. Bilə. Mary Jane yemək su. Timin zordur. Dolores su. Mary Jane yemək su. Dolores su. Belə başa düşdüm hə. Davam eləyək. O hərbiçilər nə deyir? Aha, hərbiçi. Aha, bak keçən o bölümdə biz bu hissəni keçirmişdik, qaçırmışdıq. Samolyot gəlir. Samolyot gələn vaxtı samolyota işarə vermək üçün bizə bu lazımdır. Lampıçka. Lampıçka ilə işarə verək görək nə olur. Aha, pişik gəldi. Yox, pişik mərlədi prosta. Niyə? Bu fatigue. Fatigue nədir görəsən? Bir dənə baxım lüğətə. Sən səbirli olun. Fatigue nədir? My English is not very good. Fatigue nədir uşaqlar? Fatigue. Aa, yorulmuş, sıxılmış, bezmiş. Yaxşı, cəhənnəmə bez. Aha, hər şey zordur və fənər söndü. Aha. Aha, deyir ki, lazım olan vaxtı fənəri açdıq, fənər işləmədi. Fənəri düzəldənə qədər samolyot uçdu, amma son moment deyəsən bizi gördülər. Ümid edirik ki, arxamızda gələcəklər. Mary Jane deyir, yaxşıdır, amma heç nə istəmir. Çünki yavaş-yavaş vəhşiyə dönüşməyə başlayır. Timmy yemək istəyir. Timmy-yə yemək verək, yaxşı, al Timmy, nuş olsun. Nə deyir? Aha, deyir, pişiyin üstündə adres, ünvan tapdıq. Aha. Bəlkə gedək ünvana. Mən xatırlamıram. Biz pişiyi aparıb verənə bizə mükafat vermişdilər. Yoxsa yox. Gəlin aparmayaq bu dəfə pişiyi. Pişiyi onsuz da bizə qayıdıb gəlir. Yəni pişiyi bir dəfən apardıq gəldi. Pişik. Oy blə. Nə gündəsən, nəsən? At, yorğun, bezmiş. Sıxılmış. Sən canım bizə nə gətirdin? Yemək gətirmisən, nəsə? Ted gəldi. Deyir, pişiyin seçimi burada qalmaq idi və ona hörmət edirik. Yaxşı. Nəsə deyir, pişiyin əvvəlki sahibi daha çox şeyləsəydi, pişiyə qayğı göstərsəydi, yaxşı olardı. Qalmazdı, qaçmazdı. Ted gəldi sağ-salamat. Deyir, ola bilər ki, paranoiko, amma elə gəlir ki, bizi kimsə izləyirdi. Ümid edirik ki, heç kim olmadı. Aha, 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 aha. Deyir, bundan əvvəl Timmy bir neçə gün əvvəl qonşunun uşağı ilə dalaşmışdı, döymüşdü onu, zırpırt. Aha, bunu götürdük. Çanta tapdıq. Aha. Çanta var idi. Bir dənə çanta götürdük, iki dənə sup. Mary Jane zordur. Timmy nə deyir? Su istəyir Timmy. Timmy-yə su veririk. Dolores zordur. Ted acdır. Timmy ilə Ted-ə su veririk. Yeməyimizə bax. Restoran aça bilərik bu boyda yeməklə. Kim çölə çıxa bilər? Təbii ki, Timmy. Timmy ilə ona görə borduyuruq ki, Timmy sağalsın, tez göndərək geçsin. Of. Of. Ted, sən niyə xəstələndin? Sən də bezmişsən. Cəhənnəmə bez. Sən... Blə, bu susuzdur, bu da susuzdur. Ad, sən mən yemək vermədim sənə, Ted. Nətər yəni? Mən Ted-ə yemək verməmişdim ki. Gözlüyün görüm. Mary Jane susuzdur. Mary Jane-ə su verir, Timmy-ə heç nə. Dolores-lə Mary Jane-ə su, Ted-ə yemək. Tədə yemək, Dolores-la Mary Jane-ə də su. Belə başa düşdüm, hə? Məncə okeydir. Gəl buna su da verək hər ehtimala qarşı. Birdən ölüb eləyər. Kim getməlidir? Təbii ki, Timmy getməlidir. Nəsə arzuları haqqında danışırlar, boş şey deyim. Nə oldu, tarakanlarla biz niyə şey olmuruq? Tarakan niyə bizi mutasiya eləmir? Daha doğrusu, bunu niyə mutasiya eləmir? Bilə, yazıqlar hamısı nə bitlədi, nə bezmiş bitlədiləri. Aha, aç görək. Özümüzə yaxşı baxırıq. Mary Jane yaxşıdır.
Timmy zordur. Dolores yemək istəyir. Ted yemək istəyir. Ted ilə Dolores axşam romantik şam yeməyi eləyirik. Bundan da bizdə yoxdur ki, sağalda xiyarı. Kim getməlidir? Sən. Özünlə nə götürəcəksən? Özünlə götür çantanı. Aa, çantada bir neçə şey götürə bilirəm, o deməkdir, hə? Lazım deyil. Əli boş get. Yoxdur heç nəyimiz. Baltanı mən burada saxlamaq istəyirəm ki, işdir, birdən basqın edərlər. Çünki keçən bölüm elə uduzmuşuq. Bizə basqın elədilər bura və öldürdük. Aha, daha doğrusu bizi tutdular. Timmy qaçdı, Timmy getdi. Mary Jane zordur, Dolores zordur, Ted acdır. Tedə yemək veririk. Çöldə qapı döyüncü seçdim. Aha. Hər şey zordur. Bir dənə adam dedi ki, bir dənə su verirəm bu oyun masasının əvəzinə. Yox, qırıl burdan. Amma suyumuz, yox, suyumuz var da, hələ suyumuz var. Timmy də özündən su gətirsə, bir iki banka bəsdir. Sus, ac, yorğun, xəstə, bezmiş, Ted ölür. Ted ölür. Hamısı ac, hamısı sus, hamısına yemək, hamısına su. Hamısına, bugün qonaqlıq veririk. Bugün bizim qonaqlıq günümüzdür. Bu nədir? Çöldə nəsə qəribə səslər eşitdik. Pişikdir. Aha. Pişik harasa gedib gəlir gəzməyə. Pişiyin arxasıca gedək gələn dəfə. Hə, gedək pişiyin arxasıca. Pişik getdi. Ventilator söndü, yoxsa mənə elə gəlir. Belə ac, xəstə, bezgin. Sən niyə yorğunsan? Sənə, sən yəqin itin arxası. A, yox, sən qaydandan belə xəstəsən. Şarika öz üçün getdi zibilliyə. Nəm orada burada gəzmə falan. Hansısa bir həkimin yanına, həkim pişiyi sevdi, zat zırt pırt. Pis mənə də sevmədi. Piş, Dolores yaxşıdır, Ted zordur. A, Ted acdır. Ted də yenə yemək. Başqa nə var? Tarakanlar, tarakanları yenə dəymirik. Nə oldu? Mən elə biləm qız dönüşəcək, dönüşmə daha heç nə vəhşiyə. Yenə dönüşsəydi suyumuz az yerdi. Çörəyimiz az yerdi. Aha. Sadəcə alışaq, tarakanlar bizim dostlarımız. Mary Jane yaxşıdır. Dolores yaxşıdır. Ted... Aha, Ted də deyir, yaxşıyam. Nə əcəb? Onda heç kimə heç nə vermirik. Aha. Aha. Deyir, bu nə səslərdir? A, yox, deyir, nə səbəyə kimsə bizim üstümüzdədir. Məntiqli olardı ki, gedib araşdırmaq. Balta ilə getsək, yoxsa fənərlə getsək? Bəlkə şeylər gəlibdir bizi götürməyə, xilas eləməyə, hərbiçilər. Vəsa risk eləmək istəmirəm, balta ilə çıxmaq istəyirəm. Gəl balta ilə çıxaq, işdir, birdən banditlər olar. Bu nə dala? Bu nə səsidə? Balta da yerindədir, pişiymiş, hə? Hə, bu nədir? A, deyir, böyük mutasiya olmuş krokodil idi, yoxsa alligator. Nə, ağzı, yekə, dişləri çox olan bir qəribə varlıq idi. Heç kimə işin olmadı. Gördü ki, Shark çıxıb gəlib. Shark, vabşey, temadır bu pişik. Mary Jane-ə su. Dolores-ə su. Ted-ə su. Və suyumuz azalır. Hamıya su. Və bu da xəstələnib. Sən niyə xəstələmsən, az? Sən qələt edirsən, sən öl. Aha. Aha. Deyir ki, bu balaca bunkerdə qalmağın mənası çox yoxdur. Deyir, təbii ki, belə demir, mən sizə tərcümə edirəm, qısa təxmin izah edirəm. Deyir ki, belə burada qalmaqla deyil də, gedə şəhərdə bir qrup insanlar var toplaşmış, yaşlı insanlar. Çeyin içindədirlər, qocalar evində falan bir yerdə yığışıblar. Gedək bəlkə, görək. Bəlkə orada nəsə yeməli şeylər var. Təbii ki, bizim ailəmiz daha vacibdir. Nə? Bu nədir?
Bu zədələnib. Xəstə, yorulmuş. Bunun dünya aləm vecinə deyil. 4 dənə yemək gətirdik. Qocaların yeməyini uğurladıq. Bilə. Getdik qocalar evindən yeməklərini uğurladıq, gəldik. Mary Jane zordu. Burada yazır Mary Jane zordu, amma burada yazır ki, zədələnib. Hər şey yemək gətirmişsə, bugün qonaqlıqdır. Aha, tüfəngimiz yoxdur. Aha. Deyir ki, bu hərbiçilər bizi xilas eləməyə vəzinə deyirlər ki, biz gəlməmişdən əvvəl bütün silahlarınızı təhvil verin, çölə qoyun. Bizdə də silah yoxdur deyə təhvil vermirik. Kim gəldi? Xəstə oğraş gəldi. Xəstə, ac, yorğun. Hamımız xəstəyik, hamımız acıq, hamımız yorğunuq. Bu abşıq zədələnib, bu yaralanıb. Haradan yaralanıb, niyə yaralanıb? Nə gətirmirsən, amıq, balaca amıq. Aha. Timi gəldi. Deyil kimsə ola bilər ki, timini izləsin. Aha, su gətirdi özündən deyəsən Timi. Aha, yaxşı, əla, 2 dənə də yemək gətirdi. Timi yeməlidir. Gəl belə eləyək, bugün qonaqlıqdır. Bugün hamıya yemək, hamıya su. Burası yoxdur, başa düşsünüz, bunlardan yoxdur. Mən sizi necə sağaldım? Kimsə çölə çıxsın, çıxsın, çıxsın. Aha. Çöldə deyir ki, qəribə bir dənə ip var idi. Pişi onu dartdı. Aha. Aha, pişi nəsə kabeli uğurladı, haradansa çıxartdı. Kabeli pişin əlindən almaq lazımdır. Uy bilə, Ted nə gündəsən sən? Aa, Ted-ə bax, Ted öl ha öldü. Tedə nəsə lazımdır? Yox. Sənə nəsə lazımdır? Yox. Buna az su, yemək lazımdır. Timiyə yemək lazımdır. Timi çox acdır. Al, ye. Özümüzlə nə götürək? Kim çıxsın çölə? Dolores, getdin. Yaxşı al. Silah vermirəm sənə, silah özündən aparma. Xəritə falan olsaydı yenə verədim, aparardı. Şarikovun ailəm vecinə deyil. Xəstə, oy da, sən nə gündəsən, ala. Bilə, bu oyun nə eləmişik biz? Mary Jane xəstəlik keçirir, Timi acdır. Timi yemək verək də. Aha! Deyir, çöldə bizi izləyən adamlar çöldədilər və özlərini tanış eləmək istəyirlər bizlə. Eləyək də, tanışdıq eləyək. Gün 35. Nə baş verdi? Nə oldu? Deyir ki, kimliyimizi istədilər. Yox, onlar kimlik şey elədilər. Deyir, pişi izləyirdilər. Pişi götür. Aha, Mary Jane-ə su. Pişi apardılar bu abşim, agentlər. Pişi qayıdıb gələcək yenə bilirsiniz. Mary Jane-ə su, Timiyə yemək. Mary Jane-lə Tedə su. Mary Jane-lə Tedə su. Buna da yeməkdir, buna da şey lazımdır, apteçka lazımdır, yoxsa öləcək. Mən normaləm, yoxdur. Aha. Ooo, qəşək tema, deyir, Timi gəldi, gəldi, amma gələndə ayağını zədələdi, yox, əlini zədələdi, paslı dəmirə və yara sağalmır. Biz onu sağaltmalıyıq və bizdə variant var ki, balta ilə əlini kəsək tullayıq. Kəs tullar. Kəsmədi? Yoxsa kəsdi? Balta hanı? Nə təri? Haa, yox, kəsib tullamaq yox. Sadəcə baltanı isidib yaranı yandırdılar da elə bir növ sağalsın deyə.
O da neçə oldu, xarab oldu balta. Timmy pox günündədir, su vermək lazımdır. Ted ölür. Timmy'yə su, Ted ölür. Bu nədir? Arvat gəlsin də apteşkalarla. Gün 37. Ala Ted öləcək bir iki günə. Aha. Ted deyə öləcək, so. Ted ilə qız öləcək. Konkret. Çantanın içində bəlkə nəsə var. Çantanı niyə açmamısınız gələndən? Pişik getdi. Oy blə, get gidib istəşələrə bunlar. Çantanın içində nə var idi? Çantanın içində musiqi aləti var idi. Mercəyinə su. Timmy xəstələnir, Ted də ölür. Allah hamısı ölür ki. Bu da bu oyun nəsə yaxşı getmədi. Şarikova icazə verdi şaşkilərlə oynasın. Oy blə. Pub başı xarab olub. Bu adsız falan. Ay da Ted öldü. Allah rəhmət eləsin. Ted öldü. Yemək su, yemək su. İkisi də xəstədir. Anası da gəlib çıxmır. Şo son. Niyə? Aha. Aa, Dolores'i tuttular. Dolores'i tuttular. Aha. Şo. Bu oyunu da uduzduq. Təəssüf ki. Nə eləyək? Amma çox qəşəng başlamışdıq. Maraqlıdır harda səhv elədik.